İranın Qum şəhərində bankda hicab tələbinə tabe olmayan tibb bacısı həbs və şallaq cəzasına məhkum edilib. Bu barədə Azad İran Telegram kanalı xəbər verir. Bildirilir ki, Məryəm Bəni Rəzadlıxan xanım hicabını açmaq və ictimai asayişi pozmaq ittihamı ilə 8 ay 10 gün müddətinə azadlıqdan məhrum etməyə və 74 şallaq cəzasına məhkum edilib. Məhkəmə həmçinin ona 2 il müddətinə dövlət qulluğunda işləməyi qadağan edib. İranda heçab qaydasına qarşı çıxan gənc qızla yeniyetmə oğlanın rəqsini əks etdirən video hər kəsi heyran qoyub. Azad Iran Telegram kanalı bununla bağlı kadrlar paylaşıb. Görüntülər paytaxt Tehran'da metro qatarlarının birində qeydə alınıb. Videoda başqa bir yeniyetmə oğlanın nağarada onlara müşayiət etməsi, sərnişinlərin də onları alqışlaması əks olunub.